Bəli, məni o yaratdı. Saf, sadəlöf əyalət müəllimini. Sonra məni əyalətdən böyük şəhərə, naməlum dünyaya yolladı. Eynən özü kimi. Bir vaxtlar o da doğulub boya başa çatdığı Şəkidən, arzularının arxasınca Moskvaya, Ümumi İttifaq Dövlət Kinematografiya İnstitutuna getmişdi. Uşaqlığı müharibənin ağrılı, acılı illərinə təsadüf etsə də, o alidə olduğu fotokamerası ilə öz kiçik dünyasını yaşayırdı. Şəkinin göz oxşayan təbiətini, sərin bulaqlarını, meşələrlə örtülmüş dağlarını fotolentə köçürərək geoloq olmaq düşünürdü. Amma bir gün Şəkiyə gələn kino çəkənlər onun taleyini həmşəlik dəyişirlər. Və o, fotokamerasını kinokamera ilə əvəzləyib, cəlb edici kino dünyasına başvurur. Moskvada kino operatorluq fakültəsini bitirdikdən sonra Azərbaycan Film Kinostudiyasında işə başlayır. Onun böyük ürəyi, Əsil dost, bizim küçə, sən niyə susursan bir cənub şəhərində ən vacib müsahibə kimi filmlər məhz onun təsvir həlli ilə lent alınır. Rejissorlara bu gənc operatorla işləmək çox rahat idi. Çox vaxt rejissorlar öz dəsti xətti ilə seçilən bu operatoru sərbəst şəkildə çəkilişlər aparmağa həvalə edirdilər. Lakin vaxt çatmışdı, məqam yetişmişdi, artıq o sadəcə başqalarının hekayələrini çəkmək istəmirdi. O, öz hekayələrini anlatmaq, öz hekayələrini göstərmək istəyirdi. Rejissorluq təhsili aldığı dövrdə ona elə bir şans verilir. Beləliklə, Qatır Məmməd filmi ərsəyə gəlir. Qərar qətidir, o rejissor olacaqdır. Azərbaycan kino tarixinə və tamaşaçıların yaddaşına görkəmli kino rejissor Rasim Ocağov kimi Həqq yoluna çağdı. Növbəti film Tütək səsi olur. Bugün milli kinonun ən yaxşı filmləri siyahısında mütləq bu ada rast gəlinir. İkinci dünya müharibəsindən bəhs edən filmdə qəhrəmanların hissləri, sarsıntıları, sevincləri o dövrün pafosundan uzaq şəkildə göstərilib, mükəmməl aktyor heyəti ilə çatdırılır. ...1977-ci ildə lentə aldığı Ad günü filmi Şəkili müəllim Mustafanın Bakıya gəlişi ilə başlayır və onun timsalında fərqli insanların, fərqli xarakterlərin, həyat hekayələrini görürük. Thank you.
filmdə baş qəhrəmanın şəkli olması heç də təsadüfi deyildi. Ustadım hər fürsətdə doğma şəkiyə haqqını ödəmək istəyirdi. Harda olursa olsun, yurdu üçün darıxırdı. Hər il Şəkiyə gedər, valideynlərinin məzarını ziyarət eləyərdi. Mən Şəkini çox sevirəm, Şəki üçün darıxıram deyərdi. Moskvada asanlıqla ali məktəbə daxil olmasında Şəkidə aldığı mükəmməl orta təhsilin rolu böyük idi. O vaxtlar Şəki məktəblərində müharibə illərində Leningraddan təxliyə edilmiş universitet müəllimləri dərs deyirdilər. Üstəlik də ustadıma musiqi məktəbində skripka üzrə Leningrad konservatoriyasının professoru dərs deyir. Tarixən karifeylər, ziyalılar yetişdirən Şəkidə həm də belə bir akademik mühitin yaranması buradan görkəmli şəxsiyyətlərin çıxmasını labudləşdirirdi. Rasim Ocağov deyirdi, əgər sənətkar Şəkidə anadan olubsa, deməli bəxti gətirib, xüsusilə də rejissor. Onun filmləri həyatı olduğu kimi göstərirdi. Bəzəksiz, düzəksiz. Mən onun filmlərinə baxıb bu sənətə gəlmişəm. Rasim müəllim el obasına bağlı adam idi. O Şəkini çox sevirdi. Şəkillər də onu çox sevirdi. Biz onunla fəxr edirik. Mən də böyüyəndə Rasim Ocağov kimi kino çəkəcəm. Rasim Ocağov ləyaqətlə yaşayıb, əsl sənət fədaisi olub. O bizim üçün örnəkdir. Yadımdadır, uşaqlıqda hər dəfə Ad günü filminə baxanda atam anam deyərdi ki, bu filmi bizim şəklimiz Rasim Ocağov çəkdi. İndi də ənənə davam edir və biz də hər dəfə bu filmə baxanda mən uşaqlarıma deyirəm ki, bu filmi bizim şəklimiz Rasim Ocağov çəkibdir. Sadə şəkillər həmişə şirin ləhçəli, məzəli duzlu lətifələri ilə tanınıblar. Elə ona görə də ustadım Ad günü filmindəki məni, yəni Mustafa obrazını 1995-ci ildə çəkdiyi həm ziyarət, həm ticarət filminə gətirəndə onu Şəki ləhcəsində danışdırır. Və bu da obraza daha səmimili, daha da şirinlik gətirirdi. Mən Şəkidənəm. Ali savadlıların arasında Şəkililər Azərbaycanda birinci yerdə gedir bacaq. Professorların yarısı Şəkidən çıxıb. Rejissor daha bir filmi ilə kinoda ciddi imzalardan olduğunu sübutə yetirdi. İstintak filmi bütün ittifakda səsküyə səbəb olur. Filmdə sovet vaxtı danışılması yasaqlanan rüşvətxorluqdan və cinayətkar mafiyadan bəhs edilir. Filmin nümayişinə qadağa qoyulur və yalnız Ulu Öndər Heydər Əliyevin sayəsində film ekranlara çıxır və nəticədə filmin rejissoru və yaradıcı heyəti SSRİ dövlət mükafatına layiq görülürlər. Sonralar tamaşaçılar bağlı qapıdakı Muradın, parkdakı Maratın həyatla mübarizəsini, daxili istirablarının şahidi olurlar. Özgə Ömür filmində baş qəhrəman riyakarlıq etməyə, ikili həyat sürməyə məhkumdur. Ölçəm bağışladı isə həyatın bir çox sınaqlarından keçən, amma sınmayan, hər şeyə rəğmən sevdiyi qızla xoşbəxtliyə can atan Yusifin dramıdır.
Rasim Ocağov demək olar ki, fəaliyyətə başladığı dövrdən fasilə vermədən filmlər çəkirdi. Amma ötən əsrin 90-cı illərində onu yaşadan, tamaşaçılarını isə düşünməyə vadar edən kinoda bir durğunluq dövrü başlamışdı. Kino çəkmək çətinləşmişdi. Buna baxmayaraq, rejissor həmin illərdə cəmiyyətin iç üzünü açan qətildən 7 gün sonra tamaşaçıları kinoteatrlara toplamağa bacaran təhminə həm ziyarət, həm ticarət, müxtəlif dövrlərdə Azərbaycan ziyalılarının başına gətirilən müsibətlərdən bəhs edən otel otağı filmlərini çəkir. Rasim Ocağov yaradıcılığı boyu əsasən eyni yaradıcı heyətlə senarist Rüstəm İbrahimbəyov, aktyorlar Həsən Məmmədov, Şəfiqə Məmmədova, Aleksandr Kalyagin, Rasim Balayev, Hacı İsmailov, Fəxrəddin Manafovla işləməyə üstünlük verirdi. Rasim Ocağov Azərbaycan kinosunda öz məktəbini yarada bilən sənətkarlardan idi. O, başqalarının ekrana çıxarmağa cəsarət etmədiyi mövzuları, insan xarakterindəki incə, təzadlı nüansları, psixoloji məqamları zərgər dəqiqliyi ilə göstərməyi bacarırdı. Və ən əsası isə, o, bizim tamaşaçının baxdığı, bizim kinomuzu çəkən həblə, bizim şəkili Rasim Ocağov idi.